Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bugün Azərbaycanın tanınmış jurnalisti Yolçu Xanbəli dünyasını dəyişib. Bir az missiya azı istinadan xəbər verir ki, bu barədə onun oğlu Heydər Həsənli məlumat verib. Jurnalist bir neçə gün əvvəl infarkt keçirmişdi. O 5 saylı xəstəxanada müalicə olunurdu. Yolçu Xanbəli 1963-cü ildə anadan olub. O, Respublika qəzetinin redaktor müavini, Dövlət Baytarlıq Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri vəzifələrində çalışıb. Aqrar Xidmətlər Agentliyinin Mətbuatla Əlaqələr Şöbəsində məsul vəzifə tutub. Qeyd edək ki, Yolçu Xanbəlinin oğlu Heydər Həsənli Missiya TV-nin texniki direktorudur.